Hər vaxtınız xeyir olsun, dəyərli MOM TV izləyiciləri. Doğru Xəbər AS kollektivi olaraq sizləri möhtəşəm bir tədbirdən salamlayırıq. Tədbir vətən qəhrəmanlarına həsr olunmuş Zəfər tarixinin qəhrəmanları kitabının təqdimat mərasimidir. Kitabın müəllifi Subut müəllim Mehdiyev, dəyərli həmkarımız. Eyni zamanda kitabın ərsiyə gəlməsində böyük dəstəyi olan xeyriyyəçi Fərman İsmailov yanımızdadır. İndi kitab haqqında öz təsiratlarını sizinlə bölüşəcəklər. Çox sağ olun xanım. Mən də çox şadım ki, belə bir möhtəşəm tədbirdə siz də iştirak edirsiniz. Tədbirimizin keçirilməsində məqsədimiz ondan ibarətdir ki, demək vətən müharibəsində, 44 günü vətən müharibəsində bir kəndin qəhrəmanlıq salnaməsi deyə böyük bir yola düşdük və həmin yolda da biz deməli qəhrəmanlar haqqında kitab yazdıq. O kitabın yazılmasında məqsədimiz o idi ki, gənclərdə vətənpərvərlik ruhunun daha da aktivləşdirilməsi, yaxşılaşdırılması, eyni zamanda da həmin o demək 44 günlük vətən müharibəsində döyüşən döyüşçülərin qəhrəmanlıq yolundan müəyyən bir hissəsini biz oxuculara çatdırmaqdır məqsədimiz. Eyni zamanda da burada kitabda deməli Laçın rayonu Min kəndin tarixi barədə məlumat verilir. Orada eyni zamanda Laçının erməni vandalizminə məruz qalmış tarixi abidələrlə bağlı da məlumatlara geniş yer verilir. Yəni çox danışmaq istəmirəm. Bugünkü tədbirimizin qayəsi, əsas məqsədi odur ki, qazilərlə həmin o haqqında yazdığımız kitabda yaxında yazdığımız qazilərlə cəmaatın bir görüşünü təşkil etməkdir. Bu bir dostluq, bir belə də münasibətlərin yaxşılaşdırılması istiqamətində, onlara qarşı diqqətin artırılması istiqamətində bir addımdır. Bizim indi burada müəyyən adamlarımız da iştirak edir. Bizim məsələn Laçınımızın millət vəkili Mahir Abbas da iştirak edir. Laçın rayon yapın sədri də iştirak edir. İlqar müəllim. Eyni zamanda bizim həmin bu qazilərimizə, vətən müharibəsinin iştirakçılarına demək fəxri fərmanlar da hazırlanıb. Fəxri fərmanı da verən yenə də demək həm Yasamal Yapın sədr mavini, eyni zamanda İnsan Hüquqları Müdafiə Mərkəzinin və Ekologiyanın Qorunması Mərkəzinin sədri Elşan Ağayevin imzası ilə fəxri fərmanlar da hazırlanıb verilir. Bu qədər, yəni çox danışmaq olar, amma başqa sualınız varsa. Sübut müəllim, kitabda yalnız bir kəndin sakinləridir də, müharibə iştirakçılardır. Bir kəndin qəhrəmanlıq salnaməsidir. Yəni burada 41 nəfər konkret qısa olaraq bu döyüşdə vətən müharibəsində iştirak ediblər. Onlardan da 29-u Cənab Prezidentin sərəncamı ilə xüsusi təltiflər və medallarla təltif olunublar. Bir nəfər qazimiz var, yaralanıb döyüşdə. Bu günlərin çox qürur verici haldır bu. Onlar bir kəndin vətəndaşları olsa belə, amma bütün Azərbaycan üçün torpağımızın azad olunması istiqamətində döyüşüblər. Təşəkkür edirik. Fərman bəy, sizin də fikirlərinizi alardıq, zəhmət olmasın. Təşəkkürümü bildirirəm sizin rəhbərliyə, sizə ki, məclisimizdə iştirak edirsiniz. Bizim məclis deməli Laçın rayonu Minkən kəndinin qazilərlə görüş tədbiridir. Burada tədbir keçirdirik. Burada deməli Subut müəllim, bizim görkəmli jurnalistimizdir, tanınmış jurnalistimizdir, Qızıl Qələm mükafatı sahibidir. Yəni onun təşəbbüsü ilə bu dedi Zəfər tarixinin qəhrəmanları kitabını buraxdı bizim dəstəyimizlə, köməkliyimizlə, kəndimizin dəstəyinlə bu kitab ərsəyə gəldi. Burada 1-ci Qarabağ savaşının, 2-ci Qarabağ savaşının iştirakçılarıdır. Burada şəhid olanlardır, qazilərimizdir. İndi bugünkü tədbirdə də məqsəd həm kitabın təqdimatıdır, həm də qazilərlə görüşdür. Burada ağsaqqallarımız iştirak edir, alimlərimiz, yarlarımız iştirak edir. Subut müəllim dedi, deputatımız, yapın sədri, onlar iştirak edir. Yəni burada həmi tanış, yəni istəyirik bir daha qazilər unudulmasın, yaddan çıxmasın, hər zaman yaddaşlardadır, hər zaman görüşməliyik. Şəhidlərimiz Allah rəhmət eləsin, hər zaman onları yad eləməliyik. Yəni belə, hər birimizə uğurlar arzulayırıq. Çox möhtəşəm qələbəmiz oldu. Yəni bunları unutmaq lazım deyil. Hər bir vaxt yadda saxlamalıyıq bu tədbirləri, həmişə keçirməliyik, belə deyək.
Təşəkkür edirik. Çox sağ olun. Bu sizin tərəfinizdən də böyük təşəbbüsdür. Sizi də təbrik edirik bu uğurunuza görə. Qazilərimiz zaten yaddan çıxası deyil. Onlar bizim üçün canlarını qoyublar. Dəyərli izləyicilərimiz, Subut müəllimin də qeyd elədiyi kimi Laçın rayonunun Minkənd kəndinin qəhrəmanlarına həsr olunub bu kitab Zəfər tarixinin qəhrəmanları kitabı. Bununla bağlı Laçın rayonundan millət vəkili seçilmiş Mahir Abbaszadənin də kitab barəsində fikirlərini alacağıq. Mahir müəllim, hər vaxtınız xeyir olsun. Kitab barəsində fikirlərinizi. Bu kitab bizim Laçın rayonunun Minkənd kəndindən 1-ci və 2-ci Qarabağ müharibəsi zamanı döyüşlərdə iştirak etmiş və qəhrəmancasına bəziləri şəhid olmuş, insanlara həsr olmuş bir kitabdır. Bu əslində bizim bugün Azərbaycanımızın möhtərəm cənab prezident tərəfindən qarşıya qoyulmuş əsas hədəflərdən biri kimi qiymətləndirilməlidir. Çünki ölkə rəhbəri də həmişə qeyd edir ki, Azərbaycanımızın işğal altında olan torpaqların geri qaytarılması, işğaldan azad olunan ərazilərdə olmuş insanlar və eyni zamanda Azərbaycan ordusuna xidmət etmiş insanlar, şəhid ailələri, qazilər, müharibənin iştirakçısı olmuş insanlar Azərbaycan dövləti tərəfindən hər cür qayğıya, qayğı ilə əhatələnmişdir. Amma eyni zamanda burada iştirak eləmiş insanların xatirəsi bizim üçün əziz olmalıdır. Çünki gələcək nəsillərə biz bu müharibədə iştirak etmiş, vətəni, torpağı vətənə çevirmiş, bizi bu uzun müddət işğaldan olmuş torpaqları geri qaytarılmasında şücaət göstərmiş, qəhrəmanlıq göstərmiş insanların xatirəsi bizim üçün həmişə əziz olmalıdır və biz gələcək nəsillərə də bu qəhrəmanlarımız haqqında doğru dürüst məlumatlar verməliyik ki, Azərbaycanımız bundan sonra belə çətinliklərlə qarşılaşmasın, Azərbaycanımızın bütövlüyü, tamlığı həmişə əbədi olsun və daim olsun. Təşəkkür edirik, çox sağ olun. Mənim yoluma bax, əzəldən haqdır. Haqqı güçsüz bilin, gülmək günahdır. Gələcək cəzanı çəkməyin vaxtı, hesabı axırda kəsən millətəm. Çox sağ ol. Mənə söz verdiyinə görə, mənə dediyin o xoş sözlərə görə öz təşəkkürümü bildirirəm. Əziz həmvətənlər, əziz dostlar, əvvəla sizi təbrik edirəm, sizə göz aydınlığı verirəm ki, biz artıq indi öz torpaqlarımızın sahibiyik. Biz 30 ildə çox tədbirlər keçirmişik, çox iclaslar keçirmişik, tədbirlər keçirmişik. Bu tədbir onlardan fərqlənir. Biz o tədbirləri keçirəndə həmişə niskilli, həmişə fikirli, həmişə özümüzü çox aciz bir insan kimi qazanırız. Şükür olsun Allaha ki, indi artıq bizim başımız ucadır. Biz artıq torpaqlarımızın sahibiyik, işğal olunmuş torpaqlarımız özümüzə qaytarırız. Və bu işdə də əsasən bizə bu xoşbəxtliyi verən Ali Baş Komandar İlham Əliyev və onun təşkil etdiyi ordu olmuş. Biz ona görə də onlara öz təşəkkürümüzü bildiririk. Bu günlər ki, bizim tədbirdə müharibədə iştirak edən qazilərdir, döyüşçülərdir və sadə vətəndaşlardır. Ona görə də bizim artıq bu qazilərin iştirakı ilə eyni zamanda şəhidlər vermişik. O şəhidlərin canı hesabına torpaqlarımız işğaldan azad olur. Ona görə də biz indi istəyirəm ki, mən xahiş edirəm ki, biz o torpaqlar uğrunda şəhid olan şəhidlərimizin ruhunu bir dəqiqəlik şükürdən etiramımızı bildirəm.
Allah rahmet eylesin. Ümumiyyətcə bu hadisə haqqında çox danışmaq olar. Ancaq mən onu qeyd eləmək istəyirəm ki, bizə bu xoşbəxtliyi bəxş edən Ali Baş Komandan İlham Əliyev və onun qurduğu ordu şəhidlər və qazilər hesabına əldə olmuşdur. Ona görə də biz Ali Baş Komandan başda olmaqla orada iştirak edənlərin hamısını təbrik edirik. Allah onları salamat eləsin. Biz də onlar həmişə bizim qəlbimizdə həm şəhidlər, həm də ki qazilər bizim həmişə xəyalımızda, fikrimizdə qalacaq. Nəinki indi, nə qədər ki Azərbaycan yaşayır, nə qədər ki Azərbaycan var, hansı bir dövlətdə olur olsun Azərbaycanlı varsa, hamısının xatirində daimi əbədi yaşayacaqdır. Ona görə də mən bütün qazilərimizə, burada iştirak edən qazilərə çox sağ olun deyin. Allah şəfa versin, Allah canlarını sağ eləsin və bizim həmişə torpaqlarımız qorunmasında vətəndaşlarımız iştirak edin. Sağ olun. Bəli, dəyərli MumTV izləyiciləri, söz verdiyimiz kimi sizi Zəfər Tarixinin Qəhrəmanları kitabında adları çəkilən qəhrəmanlar eyni zamanda 44 günlük vətən müharibəsinin igidləri ilə də tanış eləyəcəyi, özləri özlərini təqdim edəcəklər və keçdikləri döyüş yolu barəsində qısaca da olsa sizlərə fikirlərini bölüşəcəklər. Buyurun. Əyyubov İlkin Əfəndioğlu, mən ilk öncə şəhid olan qardaşlarımızın ruhu qarşısında baş əyir, Allahdan yaralı qardaşlarımıza, yaralı qazi qardaşlarımıza şəfa diləyirik. Gözəl bir deyimimiz var, torpağa su dəysə palçıq, qan dəyəndə vətən olur. O vətən uğrunda can alan, yenə deyirəm, can alıb can verən şəhidlərin ruhu qarşısında baş əyirik. Həqiqətən bir ordu olaraq gücümüzü Erməniyə, bir millət olaraqsa gücümüzü bütün dünyaya göstərdik ki, Azərbaycan ordusu, Azərbaycan xalqı yenilməz bir xalq, bir ordudur. Cəbrail Qubadlı, Cəbrail Füzuli Şuşa istiqamətində gedən döyüşlərdə olduq. Hərbi komissarlıqdan yola düşdüyümüz 2 nəfər şəhidimiz oldu. Cabbarov Şahgündüz və Nəcəbov Etibar. Yəni nə danışsaq da, nə qədər danışsaq da uzun çəkər danışmağımız şəhidlərimizin haqqında, gördüklərimizin haqqında. İlk öncə Ali Baş Komandanımız öz dərin təşəkkürümüzü bildirir ki, bizə göstərilən diqqət və qayğıya görə və bugünkü tədbirdə də çağırılıb bizi saydıqları üçün hər bir kəsə öz ayrıqda dərin təşəkkürümüzü bildiririk. Cənab Ali Baş Komandanımızın dediyi kimi, Zəfər Dəmir Yumruq sahəsində 30 illik torpaq həsrətinə şəhidlərimizin, qazilərimizin, döyüşçülərimizin sahəsində 30 illik torpaq həsrətinə son qoyduq. Çox sağ olun, minnətdarım. Siz sağ olun. Buyurun, siz de fikirlərinizdə. Mən Mahmud Obanar İlqaroğlu. Özüm Murovdağ, Talışan, Suqovşan istiqamətlərində gedən döyüşlərdə iştirak eləmişəm. Biz düşmənə layiqli cavab verdik 44 gündə, 30 illik həsrətə 44 gündə son qoyduq. İlk öncə mən Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm, qazilərimizə can sağlığı şəfa diləyirəm, xalqımıza uzun ömür can sağlığı, birliyi arzu edirəm və bu birliyi də biz 44 gündə düşmənə göstərdik. Tək düşmənə yox, bütün dünyaya göstərdik öz gücümüzü, qüdrətimizi. Və Murovdağ, Talışan, Suqovşan istiqamətə gedən döyüşlərdə iştirak elədim. Axırıncı Suqovşan istiqamətə gedən döyüşlərdə yaralandım və qospitalda müalicə aldım, yenidən qayıtdım ön cəbhəyə. Müharibə qutardıqdan sonra mən müalicəmi davam elətdirdim, bitirdim və Cənab Prezident Ali Baş Komandanın diqqət və qayğısına görə medallarla təltif olundum. Təşəkkür edirik. Biz də xalq olaraq sizə minnətdarlığımızı bildiririk ki, bu qələbəni bizlərə siz qazandırdınız. Biz bu sevinci sizlər yaşatdınız. Təşəkkür edirik. Çox sağ olun. Bəli, dəyərli MumTV izləyiciləri, Zəfər Tarixinin qəhrəmanlarının daha bir nümayəndəsi, daha doğrusu nümayəndələri buradadır. İndi onlar da özlərini təqdim edib, ürək sözlərini deyəcəklər. Buyurun. Leytan Dabasadə, mən bu 44 günlük müharibə haqqında çox şey danışmaq olar. Azərbaycan ordusunun yanında Ali Baş Komandanımız başda olmaqla bütün Azərbaycanın hər bir vətəndaşı dayandı. Təbii ki, döyüş hazırlığına bərabər olan ruh yüksəkliyi
bu bizim milletimizden geldi. Adi məktəblinin bize yazıp gönderdiği əsgər salam məktubları bizi döyüşdən döyüşə aparırdı. Biz onu oxuduqca həqiqətən gözlərimiz dolurdu və ruh yüklərimiz artırdı. Və bu da bizim qələbələrimizə, bizim döyüşdən döyüşə getməyimizə ruh yüksəkliyi yaradırdı. Və mən buna görə də hər bir Azərbaycan vətəndaşına, Ağsaqqalından tutmuş, Ağbirçəyindən tutmuş hər bir uşağına da dərin təşəkkürümü bildirirəm ki, bizə daim dəstək oldular, təkcə 44 gün ərzində yox, 44 gündən sonra da indiyə kimi də dəstəklərimizdən əskiləyən bilər. Hər birinizə təşəkkür edirəm. Biz təşəkkür edirik, Azərbaycan xalqı da sizə minnətdardır. Dəyərli MUM-TV izləyiciləri, Zəfər Tarixinin Qəhrəmanları kitabında bayaq da qeyd etdiyimiz kimi həm birinci, həm ikinci Qarabağ müharibəsi iştirakçılarının adları var. Kitabda adları çəkilən şəxslərdən biri, qəhrəmanlardan daha doğrusu biri hazırda yanımızdadır, birinci Qarabağ döyüşçüsü. Müəllim, buyurun özünüzü təqdim edin. İkinci qrup Qarabağ qəssi Ağamaliyev Əfəndiyev oğlu. Mən bugün də qürur duyuram ki, Azərbaycanlıyam, yenə də özüm haqqında çox danışa bilərəm. Oğlum da 2-ci Qarabağ müharibəsi veterandır, bayaq çıxış edib gedib və Yubov İlkin Əfəndoğlu. Bugün alnı açıq, Ali Baş Komandamızın əmri ilə, bugünə şükür Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Alınan o torpaqlarımızı geri qaytardıq. Bugün də burada Subut müəllim əziyyət çəkib. Yəni Allah canını sağ eləsin, bir neçə kanallar gəlib çəkir və əlavədə tədbirlər keçirilir. Allah canlarını sağ eləsin sizdən bir yerdə. Təşəkkür edirik müəllim. Dediniz ki, oğlunuz da ikinci Qarabağ, özünüz birinci Qarabağ müharibəsi iştirakçısı, oğlunuz da ikinci Qarabağ. Necə hissi bu? Mən qürur duyuram. Allah şəhidlərimizə yəni rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Oğlumla mən hər telefonla danışanda özür istəyirəm bağışdan. Hər telefonla danışanda orada mən ən qədirdir ki, ata yaxınlaşmışıq, Norqlifilə yaxınlaşmışıq, rayon adı demirdi, yəni ermənilər izləyə bilərdi. Elə deyirdi, 01-ə yaxınlaşmışıq, 01-ə 3 dənə medalı var, bugünə şükür, yəni ələvə də veriləsidir. Allah yəni də deyirəm, şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı. Bir də bu günləri Azərbaycanın bütün şəhidləri eynidir. Mübariz İbrahimovun böyünüva günüdür, Allah qən rəhmət eləsin. Mən orada söz alacaqdım, onu yad eləmək. Amin, təşəkkür edirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sağ olun, təşəkkür edirik.